Bizdə vəziyyət necədir? Qripə əsasən adi virus kimi yanaşırıq, amma bu xəstəlik insan həyatına son qoymaq gücünə malikdir. Şəkinin İnçə kəndində baş verən hadisə bir daha qripin təhlükəsindən xəbər verir. Bu xəstəliyə olan biganə münasibət insan həyatına son qoyub, halbuki başqa cür də ola bilərdi. Adicə üngül qriplərdən olar, özünə fikir verməyikdir. Uşaqla başı qarşı, biraz vaqeyt tərpənir, özünə fikir verməyib. Xəstəlikdə qızdırması olmuş. Həkimə gedənə qədər çəkinmişdi. 2 ay bundan əvvəl körpə sevinci yaşayan İsayevlər ailəsi nə biləydi ki, irəlidə onları böyük itki gözləyir. Başları uşağa qarışan ailə, ana Şəkinin İncə kənd sakini 26 yaşlı Xəyalə İsayevanın qripə yolxumasına belə ciddi yanaşmayıb. Halı pisləşən qadın xəstəxanaya aparılarkən yolda keçinib. Ailə üzvlərinin sözlərinə görə qrip və yüksək hərarət gənc ananın həyatına son qoyub. Qeyd edək ki, bu il başlayanı qripdən ilk ölüm hadisəsi deyil. Ötən həftə 5 yaşlı Firuzə Məmmədovada tənəffüs və ürək-damar çatışmazlığı, ondan əvvəl isə 10 yaşlı Turan Mahatov soğukdəymə və yüksək hərarətlə dünyasını dəyişmişdi. Üstəlik, əhali arasında kütləvi qrip hallarının müşahidə edilməsi, hazırda dünyada sürətlə yayılan koronavirusların ölkəmizə də yayılma təhlükəsini gündəmə gətirir. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Fatoş Handı Harmancı deyir ki, adi qripdən heç nəyə fərqlənməyən koronavirusa hələlik ölkəmizdə rast gəlinməyib. Şu ana qədər bizim bildiyimiz qadarıyla, laboratuvarlardan da bildiyimiz, öyrəndiyimiz qadarıyla Azərbaycanda koronavirus saptanmadı. Böyle bir teşhis konmadı. Amma bu demek değildir ki gelmeyecek. Artık serhatlar yok, açık biliyorsunuz. Bütün serhatlar açık. Bütün ülkeler 24 saatten kısa bir süre içinde birbirlerine gider gelebilirler. İnsanlar gidebiliyorsa virüsler de gidip gelebilir. Onun için biz her sene, her zaman bunu tekrar ediyoruz. Bütün ülkelerin sistemlerini öyle kurmaları gerekiyor ki yeni bir hastalık geldiği zaman bunu mümkün olduğu kadar kısa sürede yakalayıp haberimizin olması gerekiyor. İlk defa Çin'de kayda alınan artık bu ülkeyle yanaşı Tayland, Japonya, Koreya ve Amerika Birleşmiş Devletleri'nde de yayılan yeni koronavirüs insanda çok yüngül hastalık kimi özünü bürze verse de sonradan ağır fesadları ortaya çıkır. Risk grupuna 5 yaşa kimi uşaqlar, yaşlı insanlar, hamile kadınlar, tibb işçiləri daxildir. Ümumdünya Səhiyyə Təşkilatından bildirirlər ki, onların gripe karşı peyvend edilmesi lazımdır. En önemlisi hasta insanların yanına yaklaşmayacağız. Birisi eğer öksürüyor, aksırıyorsa mümkün olduğu kadar ondan uzak durmak lazım o süre içinde. İkincisi biz hastaysak diğer insanların yanına gidip onu ötürmemeye çalışacağız. Üçüncüsü öskürürken, askırırken mutlaka dirseğimizin içine veya tek istifade edilebilen dezmalların içine yapıp onları atacağız. Ellerimizi sık sık yıkayacağız. Bir sürü virüs, bir sürü bakteri insana elinden, kendi elinden geçer. Ellerimizi sabunla sık sık yıkayacağız. Ayrıca yüzümüze, gözümüze sürmeyeceğiz. Çünkü ağzımızdan, burnumuzdan bu virüsler bize geçiyor. Onu da deyək ki, bu il Azərbaycana qripe karşı vaksinlerin getirilmemesi xəstəliklə mübarizənin zayıflamasına səbəb olub. İmar Əbilov, İlham Abbasov, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər.